təqdim edir. Aşıq, xoş avazın elə gəlsin, pıçıldasın çəmən, çiçək, bülbül uçub gülə gəlsin. Vurulmuşam dil qəminə, şərik olam el qəminə, xan kərəmin sitəminə, Ərzurumdan lələ gəlsin. Mizrab dəysin tellərinə, əhsən deyək dillərinə, toy düyünlü ellərinə, xanım gülə gülə gəlsin. Toy düğünlü ellərinə xanım gülə-gülə gəlsin. Bana ceyranla gəzdirsən, dağı dolamaq olanay. Nə çəkirsən sinəmüstə, dağı dolamaq olanay. Bana ceyranla gəzdirsən, dağı dolamaq olanay. Nə çəkirsən sinəmüstə, dağı dolamaq olanay. Dağı dolamaq olanay. Qanını ama yalvara yalvara yar yar gələn göydünə ama yalvara yalvara hərdan içmiş qanını ama yalvara yalvara yar yalvara yalvara qaldım yalvara yalvara yana yalvara yalvara qaldım yalvara yalvara İnan sevmez özgəsini, inan sevmez özgəsini. İki beş gün padəsini, iki beş gün padəsini. Suadı dolana dolana, suadı dolana dolana. Suadı dolana dolana, suadı dolana dolana. Çəmən dir, nə çiçəkdir, nə çəmən dir.
yar düşərim. Sən, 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 yar düşərsən. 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 Gündüz bulsun əmdə bəlimə Nə kədərdir, nə ürəyim Nə kədərdir, nə ürəyim Sən, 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 sən Sən, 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 yox, sən, sən Sən, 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 sən Sən, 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 bir şey demək Dəyərli sənətçilərimizə böyük təşəkkürümüzü bildiririk, minnətdarıq, çox sağ olun. Axşamınız xeyir olsun, dəyərli, əziz tamaşaçılarımız. Bəli, bu gözəl gündə, 17 noyabr, Milli Dirçəliş günündə hər birinizi xoş gördük. Bugün ölkəmiz bu gözəl bayramı qeyd edir. Biz də lider televiziyası olaraq və komandamız olaraq bu gözəl gün münasibəti ilə sizləri ürəkdən təbrik edirik və... Və bugünə bir gözəl alqış düşür. Təşəkkürlər və nəhayət ki, köklə sazı yarışmasının 7-ci mövsümünə nəhayət ki, start verdi. Xeyirli, uğurlu olsun layihəmizin rəhbəri Namiq Fərhadoğlu. Xoş gördük sizi. Xoş gördük.
bütün tamaşaçıları və sizləri belə deyək də. Əslində tamaşaçılar bizi görür, amma burada oturan tamaşaçılar deyək. Bəli. Və çox hörmətli burada bizim ustad aşığımız, mən deyərdim ki, Allah bizim böyük sənətkarımız, Aşıq Ədalət Nəsibov, Allah qanı-qan rəhmət eləsin. Aşıq Ələsgər, Dədə Ələsgər və Dədə Şəmşir. Dədə Şəmşirdən sonra aşıq sənətində üçüncü dədə adına layiq görülmüş bizim Dədə Ədalətimiz oldu. Allah o kişiyə rəhmət eləsin. Çünki bizim mən bütün məclislərimdə, bütün konsertlərimdə həmişə dədə xeyir duası var idi. Yenə də bir onun düzəsində mənim ustadım atam Aşıq Fəratdır. Amma hər birimizin, hər əlinə sazalanan hamısının ustadı Dədə Ədalət. Allah Dədə Ədalət rəhmət eləsin, onun görünürlə də olsun, qəbirlə də olsun deyək. Və Ədalət Dədə Ədalətdən sonra bizim bir dənə aşığımız da var. O, laf o mənim 7-8 yaşım olanda, belə deyək də, ümumiyyətcə, Aşıq Pəri Məclisi gedirdi. Aşıq Pəri Məclisində bəzi aşıqlarımız da oxuyurdu. Amma mən bir gözləyirdim ki, orada bir dənə orada xanım var. O da xanım kim idi? Milyonların sevimlisi. Və Aşıq Ədalətdən sonra xanım xatın aşıqların içində, xanım xatınlığınla və sazın mən deyərdim, ən böyük ustadı Zülfə İbadova. Xahiş edən bizim əməkdar. Mədəniyyət işçisi. Əməkdar mədəniyyət işçi. Və bu adla da sizi ürəkdən təbrik edirik. Bəli, Zülfə xanım, xoş gəlmişsiniz. Siz o ada layiqsiniz. Allah sizi var eləsin. Siz bizim aşıq sənətində ümumiyyətcə bir İran olsun, Təbriz olsun, bütün o taylı bu taylı bizim Azərbaycanlıları o sənətini sevdirdiniz. Sizə eşq olsun. Və burada bizim çox hörmətli, yenə əməkdar mədəniyyət işçi, mənim çox dəyərli dostum Rəhman Rasim oğlu, Balaban İfası. Sən də xoş gəlmişsən. Burada Şirvan aşıqlarının və Şirvan xanəndələrinin bizim dövlət televiziyasında, Qızıl Fondda onun çox böyük mahnıları olan Nar Ağazı, Nar Səyiş, Aşıq Şakir davamçısı, Aşıq Şakirin tələbəsi bizim çox hörmətli dəyərli Əvəzxan müəllim buradadır. O da xoş gəlib və mən deyərdim çox gözəl və mənim yeri gəlmişkən həmkarım. Artıq Lider TV-nin rəhbəri sağ olsun ki, bizə bir inşallah hər bazar günü saat 2-də çox gözəl müğənnimiz Rahidə xanım Baxışova ilə bizim bir gözəl bir verişimiz xeyirli olacaq olsun, inşallah. Olsun. Rahidə xanım da xoş gəlib. Yəni Rahidə xanım birinə deyir ki, bəs Namıq müəllim mən o aşıqlarının orada oxumaq, amma gördün nə gözəl oxudun aşıqlarından, maşallah. Eşq olsun, çox gözəl və xanım Sevər bizim gözəl şairəmiz, xanım Sevər də bu ustadlar sırasında əyləşir. Baxmayaraq gənc şairədir, onun da gözəl bir yaxınlarda bir kitabı çıxmışdı o münasibətlə. Təbrik edirəm səni və mənim çox dəyərli qardaşım, çox dəyərli dostumuz Rasim müəllim, Rasim Hüseynov. Əm oğlu yox da belə deyək. Salamlayırıq. Rasim, köklə sazı instrumental ansamblu. Bu adı bir gündən verdiyi o gözəl sənətkara və yer gəlmişkən birgə erişənliklərinə siz aparıcı. Bəli, birgəyi, bərabəri, artıq komandayıq. Bəli, Rasim müəllimin rəhbəri ilə musiqçiləri də hər birini salamlayıram və bizim buradakı bu gənc deməzdim, məşallah olsun, burada iştirakçılarımız var, içində 45 yaşı var, 40 yaşı var. Mən həmişə bir yarışma edəndə bəzi adamlar deyir ki, orada uşaqlar yarışır, nə bilim, belə, amma indi uşaqlar yoxdur. Ən az yaşı olanın bir 22-23 yaşı var. Bunların bəziləri indiyə qədər, belə deyək də, efir məkanlarına çıxmayıb. Lider TV-nin rəhbəri çox sağ olsun ki, o şəraiti yaratdı bizə, köklə sazı yedi, milyonların izlədiyi, hər kəsin ailəsinlə sevə-sevə izlədiyi bir Yarışmadır. Bəli. Telelahiyyədir. Namiq müəllim, bir şey də qeyd edim ki, sizi ürəkdən təbrik edirəm. Möhtəşəm bir production yaradıb Namiq müəllim, NF production və gözəl bir saz dərnəyi təşkil edib. Bax, bu dərnəy haqqında mən istəyirəm ki, tamaşaçılarımız da məlumatlandırasınız. Bəli, o saz NF production-dən sonra mənim hası layihələrim efirə yayımlanacaqsa, o production kimi NF production olacaq və təbii ki, köklə sazı saz evi, saz dərnəyi orada mənim rəhbərliyimlədir. Duruşba Könatardın arxasındadır. Bəli, orada, dostluq kinoteatrının arxasında. Qabaq deyilə, yəni orada onun arxa tərəfindədir, yerləşir orada. Orada mənim özüm, ora deyək ki, oranı açmışam, orada tar dərsi, saz dərsi, kitara, türk sazı və milli sazı. Orada hətta sazların düzəlməsi, satışı, təmiri, bax, onlar da orada bizim o saz evində olacaq orada. Duruşba Kənətətinin arxasında 7 yaşdan 50 yaşa qədər. Düz 50 yaşa qədər. O mən keçən dəfə Tarix Əliyev də salamlayıram. Bizim burada keçən dəfə bu bizik verişində də mən dedim. Orada bizim bir nəfər var idi. Lənkəran zonasından idi. 50 yaşında mənə dedi ki, mən piyano bacarıram, istəyirəm gələm saz öyrənəm. 50 yaşında o cənub zonasından o qardaşımızı mən saz öyrətdim. İndi əziz tamaşaçılar, 7 yaşdan 50 yaşacan gəlib orada. Hamı gələ bilər. Production təqdim edir. Aşıq Namiq Fərhadoğlunun köklə sazı televiziya yarışmasının iştirakçılarına dəstək olaq.
1. İnci Şirvanlı 2. Samir Yevlaqlı 3. Rahil Gedəbəyli 4. Mehman Zərdablı 5. Elşən Daşkəsənli 6. Məmməd Laçınlı 7. İntizam Qobustanlı 8. İlkin Natiqoğlu 9. Qara Tovuzlu 10. Hüseyin Axsulu 11. Kənan Gedəbəyli 12. İlqar İsmiyev 13. Rəşad Əliyev Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8201-ə 1 səs, 8210-a 10 səs, 8220-yə 20 səs yollaya bilərsiniz. Yenidən studiyadayıq. Onu da qeyd edək ki, tamaşaçılarımız yarışmamıza 13 iştirakçı ilə başlamışıq. Sizə alqışlar düşür. Və əgər hələ gec deyil, hə Nəriman? Hələ gec deyil. 2 həftə də sizə vaxt verirəm, əziz saz ifasları, aşıqlar. Bu bizim gənclər yoxdur, elə mənim özüm də gəncəm, söhbət yox. Yəni bu gənclər kimi sizin də belə deyək də, əgər indiyə qədər efirə çıxa bilməmişsiniz, yaxşı istedadınız varsa, 2 həftə vaxt uzatmışam. Siz də efirdə nömrələr gedir 050 733 3343. Efir boyu gedir o nömrələr. Mənim özümlə şəxsən əlaqə saxlaya bilərsiniz. Sizi də 2 həftə ərzində bu yarışma qoşa bilərik. Siz də milyonların deyək ki, tanıdığı bir aşıq ola bilərsiniz. Elə çox aşıqlarımızın çoxu hər biri elə mən deyərdim ki, bizim bir lider kanalından çıxıb. Ona görə yaşasın Lider TV. Təşəkkürlər Namiq müəllim. Bəli, hər bir iştirakçımıza biz bolluca uğur arzu edirik. Kim seviləcəksə, kimə çoxlu-çoxlu SMS gələcəksə, onu da qeyd edim ki, iştirakçılarımız üçün 1 səs üçün 82-101-ə, 10 səs üçün 82-110-a, 20 səs üçün 82-120-yə səs göndərə bilərsiniz, SMS göndərə bilərsiniz. Yalnız və yalnız Azərsel abonentləri. Və Ayla xanım, bizim bu SMS yarışmasıdır. Təbii ki, verişin sonunda 3 nəfər SMS sayı az olan iştirakçılarımız gələn həftə düelə çıxacaq. 3 nəfər kimin SMS-i azdırsa gələn həftə düelə çıxacaq və iştirakçılardan bir nəfər həftənin lideri olacaq. Lider də o deməkdir, ən çox kimə səs gələcəksə, lider iştirakçı olacaq. Ona gələn həftə bir şərait yaradacaq ki, o burada bir meydan sulayacaq. Hətta bizim efirə qoşula da bilərsiniz, əz tamaşaçılarımız. Fikirlərinizi yaza bilərsiniz. Bunun üçün isə 69-65 Azərsel nömrəsindən. Bəli, o da Azərsel. Və efirimizə münsiflərimiz haqqında xoş sözünüz deyə bilərsiniz, iştirakçılar haqqında xoş sözünüz deyə bilərsiniz. Və yeri gəlmişkən bizi mənim Gədəbəydən ustadım Aşıq Fərhad. Baxın, reklam arası zəhvurmuşdu. Salamlayır buradakı bizim Zülfə xanım başda olmaqla bütün ustadlarımızı, sənətkarlarımızı salamlayır. Biz də salamlayırıq. Köklə sazı yarışmasının qalibi Aytac Bərdəli. O baxır, İlkin Məmmadov var köklə sazın qalibi. O baxır, Rahil Şamaxılı var köklə sazın qalibi. O qaliblər, o baxır, Nuran Ucarlı, o gəlmişdi, biləm, gəlib bura yoxsa... Yo, o bizi izləyir. Aşağıdan izləyir bizi. O salamını çatdırır. Bilim, bax, belə deyək, bir çox iştirakçılarımız var, bizə baxır, efirdə salamlayır. Bəkir Xoşdil, bizim Gədəbəydən şairimiz baxır, salamlayır. Bax, biz də olan hər birini salamlayırıq, elə izləməkdə. Lidərə baxın ki, siz də lider olasınız. Təşəkkürlər Namiq müəllim, buyurun, siz də əyləşin, biz yarışmamıza başlayırıq. Əziz tamaşaçılar, gələn həftədən ucu, mənim özüm də birgə aparıcılıq edəcəm, amma bugün misiyasının yaxınıza düşür. Artıq bu həftədən Namiq müəllim mənim torbamı tikir, gələn həftə məni görməyəcəksiniz, gələn həftədən Namiq özü verilişə aparacaq. Təbii ki, bu zarafatdır. Bugün bizim bura zarafatdır, burada mənim çox hörmətli dostum, düşmənlə həm sərhəd olan Tovuz rayonunun Əlmərdanlı kəndindən Xaladin müəllim gəlib. Xoş gəlib. Ümumiyyətlə, bizim bir nazlı nənə var. Nazlı nənə. 75 yaşı var. Bizim efirimizi izləyir. Hər gün efir gedəndə deyir ki, köklə sazı başladı. Baxın. Və bizim köklə sazın finalçılarından biri olan mənim Ziya və mənim köklə sazımda bunda müəllim kimi fəaliyyət göstərir. Ziya da budadır, Ziya Aşırov. Və gələn qonaqlar hər biriniz xoş gəlib. Mən əyləşdirəm müsürlər kürsündə Rəhman Rasimoğlu və bir nümrəli bizim iştirakçımız. Bəli, gözəl xanım iştirakçımız. İnci xanım Şirvanlı başlasın. Bəli, iştirakçı nömrəsi bir olan İnci Şirvanlı. Və iştirakçıların da nəzərinə, Rəhman müəllim, iştirakçıların da nəzərinə xahiş edirəm. 2 dəqiqədən ifa edin ki, çünki bizim burada iştirakçılarımız çoxdur. Hər 2 dəqiqədən ifa etsin, bu tanıtımdır. Gələn həftədən ucu sizə meydan verəcək. Bu qədər. Bəli, təşəkkürlər Namiq müəllim, minnətdarıq. Buyurun. Gəzir bu dünyanı ədalət deyə, haqdır hər sözünün başı seyyahın.
xatəmə qədər qədimdən qədimli yaşı seyyahın neynəyi neynəyə dərdin aldı dığıma dərdin aldı dığıma dərdin aldı ney Səhər, səhər seyrə çıxanmaz əllə malam, alam, malam Elə gəl, elə ged yol indi məzun, aman, aman Şəkər ailəvlər, mən yara bu zəvir Şəkər ailəblərindən yara bu zəvir Qodaq tərpələndə dilindi məzun Neynəyə dərdun al, dığıma dərdun al, dığıma dərdun al Qocanlar asılıb yar zinəzinlən Aman, aman Elə gəl Aman, aman Elə gəl Elə gəl bağ bərəzünlən Az bülbüllər ürküb gülünməz Neynə Ay mələm sən gözlərim qurbanı almacayam Boz dağlardan dərələrdən, boz dağlardan dərələr Elin gəlin düzə maral, elin gəlin düzə maral Təşəkkürlər, iştirakçı nömrəsi 1 olan İnci Şirvanlı minnətdarıq, sizə uğurlar arzu edirik. Bu arada biz iştirakçı nömrəsi 2 olan Samir alqışlarınızla Yevlaxlını dəvət edirik və mənim təşəkkürlərim olacaq. Təşəkkürlərim isə hər zaman olduğu kimi Azər İlmə rəhbərliyinədir ki, bu dəfə də bizim studiyamızı bu möhtəşəm xalçalarla bəziyib. Çox sağ olsunlar. Eləcə də ax çiçəyim, Hacı müəllim, sizə böyük təşəkkürlər ki, bax belə gözəl güllərlə, şarlarla bizim studiyamızı bəzəmişsiniz. Minnətdarıq. Biz davam edirik. Buyursun iştirakçı nömrəsi 2 olan Samir Yevlaxlı. Bye.
Təşəkkür edirik. İştirakçı nömrəsi 2 olan Samir Yevlaxlı və dərhal iştirakçı nömrəsi 3 olan Rahil Gədəbəylini alqışlarınızla dəvət edirik. Onu da qeyd edim ki, tamaşaçılarımız, bu sadəcə olaraq bir tanıtımdır. Hər 13 iştirakçını siz ayrı-ayrılıqda tanıyasınız. Sizə də uğurlar arzu edirik. Buyurun. Təşəkkürlər, təşəkkürlər Rahil. Minnətdarıq və hal-hazırda iştirakçı nömrəsi 4 olan Mehman Zərdablını mən bura dəvət edirəm. Hazırlıq gedir, mən isə təşəkkürlərim olacaq və hətta mən bir daha təbrik edirəm Namiq müəllim sizi, Köklə Saz Dərnəyinə, sizi də dəvətlisiniz, saz həvəskarları dəvətlisiniz, siz də gəlin 7 yaşından 50 yaşına qədər hər kəs orada dərs ala bilər, hətta fərq etməz, bütün simli alətlərin orada satışı da var, hətta təmiri də var. Artıq nömrələri görürsünüz, 055 210 40 05 və 050 733 33 43 nömrə zəng vura bilərsiniz. Dostluq kinoteatrın arxasında yerləşir. Buyur, buyur.
nömrəsi 4 olan Mehman Zərdablı. Çox sağ ol, minnətdar, uğurlar arzu edirik. Və aha, bəli. Hal-hazırda biz sizlərə ilkin nəticələri təqdim edirik, əziz tamaşaçılarımız. Buyurun. Hal-hazırda lider olmaq üçün yarışan iştirakçılarımız bunlardır. Elşən Daşkəsənli, Samir Yevlaxlı. Sonda olan iştirakçılarımız çox az səs, təəssüflər olsun ki, gəlib. İntizam Qobustanlı, Məmməd Laçınlı və Rəşad Əliyev. Onu da qeyd edək ki, hələ də səs gəlməyən iştirakçılarımız da var. Onu da qeyd edin, söyləyək. Aha, yeganə xanım iştirakçımız olan İnci Şirvanlı. Hələ də bir səs olsun, belə gəlməyib. Təəssüflər olsun. Aha, İlkin Natiqoğlu, Qara Tovuzlu və Hüseyin Axsulu. Sizin pərəstişkarlarınız aktiv olsunlar, səs göndərsinlər. MF Production təqdim edir. Aşıq Namiq Fərhadoğlunun köklə sazı televiziya yarışmasının iştirakçılarına dəstək olaq. 1. İnci Şirvanlı 2. Samir Yevlaxlı 3. Rahil Gedəbəyli 4. Mehman Zərdablı 5. Elşən Daşkəsənli 6. Məmməd Laçınlı 7. İntizam Qobustanlı 8. İlkin Natiqoğlu 9. Qara Tovuzlu 10. Hüseyin Axsulu 11. Kənan Gedəbəyli 12. İlqar İsmiyev 13. Rəşad Əliyev Azərsel abunəçiləri iştirakçı nömrəsini yazıb 8201-ə 1 səs, 8210-a 10 səs, 8220-ə 20 səs yollaya bilərsiniz. Artıq iştirakçı nömrəsi 5 olan Elşən Daşkəsənlini görürsünüz. Buyur, sənə də uğurlar arz edirik. Buyur. İştirakçı nömrəsi 5 olan Elçən Daşkəsənli, təşəkkürlər. Və hal-hazırda buyursun iştirakçı nömrəsi 6 olan Məmməd Laçınlı. Buyur, Məmməd. Bu arada köklə sazı instrumental ansambluna böyük təşəkkürlər. Alqışlarla, başda Rasim Hüseynov olmaqla möhtəşəmsiz. Buyur.
Təşəkkürlər Məhəmməd, minnətdarıq. Buyurun Namiq müəllim. Mikrofonu zəhmət olmasa açın. Gözəliyim. Gəlmişkən obestim. Buyurun. Karın kölündəki. Buyurun. Gözəliyim. Mən bəs çox hoşum gəldi. Əhsən Bey, Sürgə xanım da, yəni ustad da bəyəndi və bütün müziklər görürsən yenə kimə qarşılığı yerinizə o mahnı yaşayırdı. Və yer gəlmişkən mənim çox istedadlı tələbəm. Buyurun Namiq müəllim. 15 tane mikrofon verir bende, bir tane mikrofon verir danışar. Buyurun. Məhəmməd, deyən sənin barəndə xoş söz demək nəsib olmur. Çox gözəl ifa elədin. Sülfiyə xanım da çox xoş bəyəndi, gözəl ifa idi, çox bəyəndim. Güllər hamısı yer bəy yerində idi. Və mənim çox sevimli bir tələbələrimdən Malik Şövqoğlu Hüsnanda təhsil alır orada. Baxır, verişimizə baxır, WhatsApp yazmış ki, müəllim, baxıram və ustadlara deyə salamlayıram, başda Zülfiyə xanım olmaqla və Kamil Teymuroğlu, mən tələbələrimin həmişə onlarla fəxr edirəm, bir müəllim kimi, onların hər biri baxır və uğur arzu edir. Buyurun, söz edəm. Buyurun, davam edirik, iştirakçı nömrəsi 7 olan İntizam Qobustanlı, böyük məmnuniyyətlə, alqışlarla dəvət edirik, sizə də uğurlar arzu edirik, buyurun. Biraz vaxtımız az, ona qədər siz, bəli, hazırlaşana qədər siz deyin xatırlaşmaq. Əziz tamaşaçılarımız, bir səs üçün 82-101-ə, 10 səs üçün 82-110-a və 20 səs üçün 82-120-yə mütləq SMS-lərinizi göndərin, təbii ki, bəyəndiyiniz iştirakçıyə. Aha, ansamblında, Köklə Saza ansamblında nömrəsini mən xatırladıram, əgər siz toylarınızda və yaxud da xeyir işlərinizdə, digər xeyir işlərinizlə ansamblımızı görmək istəyirsinizsə, 051-964-34-24 nömrəsinə zəng vurursunuz. Aha, hazırıq mı? Hazırıq, buyurun. İntizam Qobustanlı. Gözəldir baharın, gözəldir qışın, gözəldir baharın, gözəldir qışın, göhərdir torpağın, göhərdir daşın, göhərdir torpağın, göhərdir daşın. Bolbol sərvətinlə ucalır başın, bolbol sərvətinlə ucalır başın, gülür çiçəklərin devran şamaxı, gülür çiçəklərin devran şamaxı. Geçen alın gelin rəsət xanaya, geçen alın gelin baxdı kəhkişəm qurdu cəhaya, baxdı kəhkişəm qurdu cəhaya. Gölər qustan gözəl yaylara, gözəl qustan gözəl yaylara, çoxdan alır hər şamaxı, çoxdan alır hər şamaxı. Yeah.
başımın duyam hər axşam səhər. Mən başımın duyam hər axşam səhər. Gəldim qoynunda sən şamak, gəldim qoynunda sən şamak. İştirakçı nömrəsi 7 olan İntizam Qobustanlı, iştirakçı nömrəsi 8 olan İlkin Natiqoğlu, buyur, sən burada gözləyirik, amma İntizam, canım bir bəla, yeri gəlmişkən pis çıxış eləmədin, amma söylədilər ki, demək olar ki, səsin yoxdur. Sənin, bu da o deməkdir ki, sənin gələn həftə duelə çıxmaq ehtimalın var. O sizin işinizdir. Buyurun, iştirakçı nömrəsi 8 olan İlkin Natiqoğlu. Maşallah, uğurlar arzu edirik. Doğrudan da gözəl bir çıxış idi. İştirakçı nömrəsi 8 olan İlkin Natiqoğlu. Gəlir. Əhsən, heç kəsin ilk dəfə, heç kəsin sazda ifa etmədiyi bir ifanı etdin. Əhsən qardaş, çox bəyəndim. Və sən qadıyalım, İntizam Şamaxlı. SMS-in gəlməsən, amma... Hay canım, buyur. 5 plus İnci xanıma da gəlirək. Çünki... İnci xanım ümumiyyətcə burada çox gözəl bir səsdir. İnci xanımın... Mən Şirvanlılardan çox xahiş edirəm. Bilirəm ki, özü də izləyirlər. Bilirəm ki, mənim də bir rəfiqəm var, həkim. Mən özü də bilirəm ki, İnci xanım da çox istəyir həddindən artıq çox. Xahiş edirəm ki, İnci xanıma səs göndərsinlər. İnci xanım layiqlidir. Mən də dostlarıma xahiş edirəm, İnci xanıma dəstək olsun. Alqış gəlsin. Bəli, inşallah bugün hələ ilk ifalardır əzmi üsflər heyəti. Təbii ki, izləyirlər, birazdan səslərə bir stop deyəcək, amma səslər də gəlməkdədir, onu da söylüyürlər. Və hal-hazırda mən dəvət edirəm Qara Tovuzlunu, iştirakçı nömrəsi 9, buyursun və nəticələri diqqətinizə çatdırıram, buyurun. Liderlik uğrunda mübarizə aparan iştirakçılar. Elşən Daşkəsənli. Bir dən qulaq asır. Liderin başını gözlə görür. Bunun özü adı qarı olsa da, məşallah, özü qubat baxdı. Ağdı. Onu deməliydiniz. Görə Zülfiyə xanım, ifası necə olacaq? Gördün sıradır. Toğuz adı gəldi Zülfiyə xanım danışdı. Qara, mən sənin çalığını görməmişəm. İndi nə bada üz qaraldasın da. Bax... Adını döndürəmiz. Zəhmət olmasın. Nəticələri nəzərinizə çatdıraq və biz davam edəcəyik. Liderlik uğrunda mübarizə aparan iştirakçılarımız Elşən Daşkəsənli, Kənan Gədəbəyli, sonluğa qalan iştirakçılarımız Rahil Gədəbəyli, Rəşad Əliyev və İntizam Qobustanlıdır. Ümumiyyətlə, səs gəlmə iştirakçılar yenə də var qalmaqdadır. Aha, Hüseyin Axsulu və
İlki Natiq oğlu İnci Şirvanlıya isə səs başlayıb gəlməyə. Təbrik edirəm sizə. Buyur, Qara. İştirakçı nömrəsi 9 olan Qara Tovuzlu. Buyursun, iştirakçı nömrəsi 10 olan Hüseyin Ağsulu. Alqışlarla dəvət edirik. Sənə də uğurlar arz edirik. Əziz tamaşaçılarımız, səs göndərin ki, sonda peşman olmayasınız. Sevdiyiniz iştirakçıya mütləq dəstək olun. Necə ki, biz dəstək. Buyurun. Çox sağ ol. İştirakçı nömrəsi 11 olan Kənan Gədəbəyli, buyursun. Buyurun. Hanım, həmkarım, icazə ver, arada qoy mən dediyim. Buyurun, buyurun. Bu da gözəl if elədi Hüseyin. Çox gözəl. Ümumiyyətlə bunu atası valideyni mənim yanıma gətirəndə bu gözəl bir ruhani if elədi. Mən istər istəməz bunu alqışladım. Allahımı saxla. Gərək sən toka qoşardın, səs daha yaxşı gələr. Hələ biraz hiss olunur ki, Namiq bəy, hələ hiss olunur ki, biraz uşaqlarda həyəcan var. İlk dəfə çıxırlar. Təbii ki, birinci dəfəsidir. Qara da çox gözəl ifadədir. Qara da başlar deyil. Qaranı başlar deyil. Gözəl.
Allah aşıqlarla elədi. Məhrəmova rəhmət eləsin. Əli Quliyev yolu, yəni o yolu deyik elədi. Ustadlar yolu. Gədəbəyin o Narzan bulağının suyu, Gədəbəyin o mor-mor suyun mor-moru, Gədəbəyin o kartofu, qaymağı halal olsun. Teşəkkürlər. İştirakçı nömrəsi 11 olan Kənan Gədəbəyli. Yerli pərəsti etməyin. Xahiş edirik. Mən bilsiniz necədir, Lailə xanım. Mənim bir 7 dənə aşıq yarışmam olub, Zülfiyyə xanım. Heç bir dənə Gədəbəyli orada birinci olmub. Çünki bizim nəyə görə? Mən əgər yerli pərəst olsaydım, yəqin ki, qalib olardılar. Mən xızı Əli Siyazəniyə elə dəstək olurdun ki, burada sən. Amma təəssüflərdən qalib olmadı. Elə, artıq mənim də bu 7-də favoritim oldu, birazdan deyəcəm. İştirakçı nömrəsi 12 olan İlqar İsmiyev. Sənə də uğurlar arzu edirik. Buyur, söz səndədir və hazırlaşsın iştirakçı nömrəsi nəhayət ki, 13 olan Rəşad Əliyev. Thank you.
Çox sağ ol. İştirakçı nömrəsi 12 olan İlqar İsmiyev. Lara xanım, bu İlqar mənim tələbəmdir, Zülfiyyə xanım. Hərbi xidmətdən təzə gəlib. Aha. Hə, təzə gəlib hərbi xidmətdən. 3 dəfə gəlib cəmi yanıma. Bu tarifatçı. Tara, bir uşaq vaxtı tara gedib, amma deyir, əskərlikdə olanda da efirlərə baxırdım. İstədim ki, deyir, mən deyir, kökür asadada iştirak edirəm. Bunun arzusunu keçirdim həyata. Özü də Şirvandandır. Köçmüş Əli Bayramlı olan, indiki Şirvan rayonundandır. Oradan yeganə saz çalan sən çıxarsan, deyəsən. İndiyə qədər işləmişəm. İnşallah. Nə deyirik, uğurlar arzu edirik. Allah hamının arzularını yerinə yetirsin və bu günə sonuncu iştirakçımız, iştirakçı nömrəsi 13 olan Rəşad Əliyev. Tamaşaçılarımız onu da nəzərə alsınlar ki, canlı efirdir, ilk dəfədir ki, efirə çıxırlar, həyəcanlıdırlar. Təbii ki, həyəcandan da səhvlər ola bilər. Buyur, iştirakçı nömrəsi 13 olan Rəşad Əliyev. Xalq ulduzunun bir iştirakçısı var, burada Anar Gədəbəyli. Və yadımdan çıxıb, onu da salamlayıram. Çox qardaşımıza dəstəyə gəlib, Rəşada dəstəyə gəlib. Mən də salamlayıram. Gözəl oxuyur Anadır. Mən də salamlayıram Anarı. Anar çox bizim dəyərli balalarımızdan biridir. Allah qorusun. Havasına doğrudan da Rəşad, mən sənə təşəkkür bildirirəm. İfa edir, bəli. Çox mükəmməl bir ifa idi. Müstəqil günümüz mübarək olsun.
Elə həm yekunda da bu dirçəliş günümüz mübarək olsun. Bu yaşasın Azərbaycanımız, sənin Azərbaycan adın. Bu gözəl Azərbaycan xalqı. Halal olsun Səkkədə bəyin və Mingəçevirin suyu. Gədəbəylidir, amma Mingəçevirdə yaşayır. Mən sənə təşəkkür bildirirəm, çox gözəl ifadədir. Bu üçün müsiflərimiz qısa bir kəlmə fikrini bildirsinlər. Mənim fikrimizə üzr istəyirəm. Mənim fikrimizə Lalə xanım və çox dəyərli böyük üstadımız Zülfiyyə xanım və Əbəsxan müəllim və sən xanım, də çox sənətkarlar yola salmışsan və gözəl müğənnimiz Rahidə xanım. Rahidə xanım. Mənim öz fikrimcə bu 7-ci yarışmadakı iştirakçıların hər biri gözəldir. Mən özüm bilirəm ki, bunların bundan qabaqca 6-cı yarışmamızda da virtuoz saz ifaçıları var idi. Burdadır. Mən bilirəm ki, bu seçimin hamısı məşallah olsun. Çox gözəldir. Özünüz özünüzü bir alqışdan zəhmət olmasa. Eşq olsun. Mən bəyəndim hər birini ifalarını. Buyurun. Namiq müəllim, 5 dəqiqədən sonra səslərə stop deyəcəyik. Buyurun, söz sizdədir. Biz də sizə təşəkkür edirik. Təşəkkür edirik ki, hər zaman gənclərimizə dəstəksiniz. Sizin bu köklə saz 8 yarışmasının 7-dir. O gün olsun, 8 olsun, 9 olsun, ard arası kəsilməsin. Uğurlarınız bol olsun hər zaman. Yenə mən şəxsən Nüsiflər heyətini bilirəm ki, Nüsiflər heyətinin adından da, öz adımdan da sizə minnətdaram ki, hər zaman bizim bu gənclərimizə dəstəksiniz. Mən hər kəsin ifası ilk dəfədə çıxırlar, həyəcanlıdırlar. Hər kəsə uğurlar arzu edirəm. Ancaq Rəşada səhnə mədəniyyəti, saz, geyim, keçim, hamısı Rəşadda tamamlanırdı. Rəşad, səni təbrik edirəm, uğurlar arzulayıram. Təşəkkürlər, buyurun Mən Sülfiyyə xanım. Mən də təbrik edirəm bütün iştirakçıların hər birini. Rəşad doğrudan da sanki bu müsrə havası ilə elə bir sanki böyük bir ordunu döyüşə səsləyirdi. Eşq olsun deyirəm, eşq olsun. Doğrudan da baxıram, hamının əlində saz elə bil, böyük bir ordu dayanır orada. Eşq olsun, eşq olsun maşallah, hər birinə. Maşallah. Allah sizləri qorusun. Təbii ki, bizim orada bir, mən yenə İnci xanımın üstünə gedəcəm. İnci xanım orada bir xanımdır. Düzdür, orada bir xanım da var, amma onun iştirakı yoxdur. Bilmirəm, o ifa eləyəcək ya yox. Təşəkkürlər Zülfiyyə xanım, minnətdarıq, çox sağ olun. Hər birinə uğurlar arzulayıram. Çox sağ olun, təşəkkürlər, buyurun. Buyurun, Rahidə xanım. Namiq müəllim, mən sizə uğurlar arzulayıram. Bu arada mən səslərə stop deyirəm, stop. Buyurun Rahidə xanım. Sizə və iştirakçılara uğurlar arzu edirəm. Bu ilk verilişdir. Bunlar təbii ki, bunların həyəcanı da olacaq, amma yəqin ki, gələn verilişlərdən həyəcan itəcək. Mən sizə uğurlar arzu edirəm. Təşəkkürlər. Rəhman Rasimoğlu. Aha, buyurun. Əvəzxan müəllim. Mən bütün iştirakçılara müvəqqətlər arzu edirəm. Amma İnci xanım haqqında asob bir söz demək istəyirəm, ayrı buyurun, bir söz. Buyurun. Mənim ustadım Aşıq Şakir Hacıyev olub, mənim çoxu bilirim bunu. Onun bir sözü vardı, üzr istəyirəm. Deyirdi, heç vaxtı qadından kişilik gözləmək olmaz. Qadın qadındır. Amma qadında kişi təpəri, kişi mərdli olanda onun misli yoxdur. Bu, o İnci xanımda var. Təsəvvüzə çox böyük ağır bir yükün altına girib. Ha. Aşıq musiqisi, aşıq oxumaq, şikəstə oxuyasan, bəli. Kərəmi oxuyasan. Bəli. Bunu bəzi aşıqlar heç oxuya bilmirlər. Ancaq maşallah əcda kimi oxuyur. Təşəkkürlər Əvəz xanım. Mən istəyirəm ona gələcəkdə gözəl səslər versinlər ki, İnci xanım elə İnci kimi olsun, seçilsin. Çox sağ olun. Buyurun Rəhman müəllim, buyurun. Mən də salamlayıram bütün televiziya tamaşaçılarını, iştirakçılarımıza uğurlar arzulayıram. Can sağlığı, Namiq müəllim təşəkkür edirəm dəstəyə görə, dəvətə görə. Bütün iştirakçılarımız var olsunlar və gələcəkdə onlara böyük uğurlar arzulayıram. İnci xanım da bizim əzizimizdir. Bir xanım sənətkar kimi, yəni bir neçə iştirakçının elə bacısı kimi, yaxını, əzizi kimi ona da uğurlar arzulayıram. Təşəkkürlər, minnətdarıq. Buyurun Namiq müəllim. Mən ən böyük təşəkkürlər bizim Lidiya TV-nin rəhbərinədir. Onlara lider ailəsinə təşəkkürümü bildirirəm ki, mənim bu layihəmi həyata keçirdilər və Rasim müəllim sizə ansambla təşəkkürümü bildirirəm və Zülfiyyə xanım bizim gözəl bir sənətkarımız Könül Xəsiyevə məclisində idi. Orada bir oğlun ad gündə. Onu da təbrik edirəm. 100 yaşasın. Oradan sözümü yerə salmadı. Bu məclis üçün gəldi. Təşəkkürümü bildirirəm sizə və Rahidə xanım, Həvəzxan müəllim və bütün iştirakçıları uğur arzu edirəm. Təşəkkürlər, minnətdarıq. Çox sağ olun. Dəyərli. Və nəticələrimiz artıq hazırdır. Diqqət, diqqət. Həftənin, ilk həftənin lideri. Aha, Elşən Daşkəsənli. Təbrik edirik. Aha, sona qalan 3 iştirakçı.
İştirakçı nömrəsi 10 olan Hüseyin Aksulu, İştirakçı nömrəsi 7 olan İntizam Qobustanlı və iştirakçı nömrəsi 12 olan İlqar İsmiyev. Onlar gələn həftə yarışacaqlar və mənim təşəkkürlərim olacaq bir daha Azərilməyə, təşəkkürlərim olacaq Ağçiçəyimə, təşəkkürlər münsiflərə və təşəkkürlər xüsusi olaraq mən Vəfa xanıma bildirirəm saç düzümümə görə və makiyajıma görə, eləcə də Alza Bütik mağazasına bu geyimimə görə. Çox sağ olsunlar, çox sağ olun siz dəyərli tamaşaçılar, təşəkkürlər iştirakçılarımıza və biz bu həftəni sağollaşırıq. Bir dənə üzr istəyirəm, əziz zakatarlar, siz salamlayıram. Sabah bildiyiniz kimi orada fındıq bayramı olaraq verir. Mənim özüm də Lider TV ilə və orada bütün belə deyək də bütün bir çox sənətçi dostlarımız kollektivlə bərabər orada olacaq. Səhər günortu saat 12-də zakatarlarda görüşərik inşallah. İnşallah. Sağ olun, gecəniz xeyrə qalsın. Gələn həftə eyni məkanda, eyni vaxtda görüşmək ümidi ilə. Gecəniz xeyrə qalsın.